Paytaxtda Hüseyin Cavid prospekti ilə Seyfəddin Dağlı küçəsinin kəsişməsində yolun asfalt beton qatında dəliyə əmələ gəlib. Məsələ ilə bağlı Avtomobil Yollar Dövlət Agentliyindən ATV xəbərə bildirilib ki, həmin ərazidə iki kommunikasiya xəttinin baxış qapaqları var. Kommunikasiya xəttində hər hansı problem yarananda bu yol örtüyünə də birbaşa təsir göstərir. Ərazidə qazın taparılacaq, orada kommunikasiya xəttində hər hansı problem varsa, buna cavabdeh olan qurumun əməkdaşları dəvət olmaqla baxış keçiriləcək. Problem aradan qaldırılacaq və sonra asfalt beton örtüyü bərpa ediləcək. Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, yolda dəlik yaranması faktı ilə bağlı məsələnin araşdırılması üçün əraziyə işçi qrupu göndərilib və problem qısa müddətdə aradan qaldırılacaq.